Hər bir xalqın, dövlətin tarixində elə əhəmiyyətli məqamlar olur ki, məhz həmin anda atılan addımlar həmin dövlətin gələcək taleyini müəyyən edir. Azərbaycan xalqının həyatında belə vacib məqamlardan biri Xalq Cümhuriyyətinin yaranması, digəri isə Qurtuluş günü ilə bağlıdır. Bunu Milli Məclis sədrinin müavini Bahar Muradova bildirib. Vitse-spikerin sözlərinə görə, ötən əsrin 90-cı illərində ikinci dəfə Azərbaycan dövlətçiliyinin üzərini qara buludlar alıb və həmin vaxt Azərbaycan xalqı tam düzgün bir qərar verib. Yeni Azərbaycan partiyasında da 15 iyun Milli Qurtuluş günü ilə bağlı tədbir keçirilib, baş nazirin müavini, Yeni Azərbaycan Partiyasının sədri müavini icra katibi Əli Əhmədov bildirib ki, Azərbaycan ikinci dəfə müstəqilliyinə qovuşduqdan sonra hər bir ölkə vətəndaşına məlum olan xaos, anarxiya, müstəqilliyin əldən getməsi təhlükəsi yaranmışdı. Azərbaycan xalqı ölkəmizin düçar olduğu vəziyyətdən xilas olmasının yeganə yolunu Heydər Əliyevin hakimiyyətə gəlməsində görüb. 1993-cü ilin iyun ayının 15-də Heydər Əliyevin hakimiyyətə gəlişi ilə Azərbaycanın müasir tarixinin yeni mərhələsi başladı. İnsanlarımızı narahat edən, xalqı vahiməyə salan bütün proseslər dəf edildi. Xaos, anarxiya, başıpozuqluq, dərəbəylik aradan qaldırıldı. O zaman Azərbaycanın parçalanması təhlükəsini yaratmış separatizm ləğv edildi. Ermənilərin Azərbaycanın ərazilərinin dərinliklərinə gəlməsinin qarşısı alındı. Bütün bu gördüklərimiz, bütün bu nailiyyətlərimiz, qələbələrimiz, uğurlarımız Heydər Əliyevin 26 il bundan əvvəl Azərbaycana dönüşünün bilavasitə nəticələridir. Heydər Əliyev Azərbaycanın müstəqilliyini xilas etmək istiqamətində addım-addım xalqımızla birlikdə irəlilədi. İlk olaraq ölkənin təhlükəsizliyini təmin etmək, iqtisadi, siyasi xaosun qarşısını almaq, daxili ictimai siyasi sabitliyi möhkəmləndirmək, Azərbaycanın bütün vətəndaşlarını və digər resurslarını səfərbər edərək müstəqil dövlətin xilas olunması istiqamətindəki prosesi irəliyə aparmaq. Bax, bu cür vacib addımların nəticəsində Heydər Əliyev xalqın birliyi, onu dəstəyi nəticəsində bu vəzifələri yerinə yetirə bildi. Qısa bir müddətdə Azərbaycanı xaosdan, anarxiyadan inkişaf yoluna çıxarmağı bacardı. Bu Heydər Əliyevin tarix qarşısında, Azərbaycan xalqı qarşısında və dövlətimiz qarşısında çox böyük xidmətidir.